Qədimdən informasiya tələbatı fərqli formalarda ödənib. İnsanlar bir-birinə ilk poçtalyonlar hesabı olunan çaparlar və göyərçinlər vasitəsilə xəbər yolluyurdular. İnsanların bir-birinə məktub ünvanlaması çox gözəl bir hiss idi. Birinci növbədə onu vurğulayım ki, insanların bir-birinə olan xoş münasibətini bildirirdi. Onlarla olan yəni qarşılıqlı etibarı bildirirdi. Çünki onlar ən ülvi və nəcib hisslərini o məktublar vasitəsilə bildirirdilər. Eyni zamanda bir tərəfdən də məktublaşmanın maarifləndirici xüsusiyyəti var idi. Bugün Ümumdünya Poçt günüdür. Gəlin görək, Azərbaycan poçtu bu illər ərzində hansı inkişaf yolundan keçib? Adətən poçt deyəndə bizim ağlımıza məktub, telegram, bağlama göndərən və mühafizəkar, köhnə bir xarakterli qurum gəlir. Amma bugünün poçtu keçmişin poçtundan artıq çox fərqlənir. Bugünkü Azərpoçt artıq dünyada dəyişən tendensiyalara uyğunlaşan bir qurumdur. Azərbaycanda ilk poçt kantoru 1818-ci ildə Gəncədə açılıb. Sonralar poçtun dəmir yolu ilə daşınması Bakı-Tiflis və Bakı-Dərbənd arasında olub. Poçtalyonlar 2-ci Dünya Müharibəsində arxa cəbhənin əsas qəhrəmanlarından biri hesab olunurdular. Belə ki, onlar əskərlərdən evlərinə məktublar daşıyırdılar. Bu məktublar kimləri sevindirsə də, başqaları üçün ailə faciəsi hesab olunurdu. Onlar istər-istəməz qara xəbərlər çatdırırlar insanlara. Çünki poçtalyon mövzusu o filmlərdə daha çox əhatəli şəkildə işlənilib ki, 2-ci Dünya Müharibəsi mövzusundan bəhs edir. Çünki həmin illərdə insanlar bir ümid olaraq yol gözləyirdilər. Ümidlərini məktublara dizilləmişdilər. Yollara gözlərini dikmişdilər. Poçtalyon gələndə onlar sevinirdilər. Məsmə xala, sizə məktub var. Keçən əsrdə çəkilən Azərbaycan filmlərində də poçtalyonlar əsas qəhrəmanlardan hesab olunurdu. İstər poçt qutusundakı Novruzəli, istərsə də mən ki gözəl deyildim də səydə müxtəlif dövrlərin həqiqətlərini əks etdirirdilər. Sağ ol, mənim balam. Xoşbaxt ol. O gün olsun belə şad xəbərlər sənə də qismət. Cəlil Məmmədquluzadənin əsəri əsasında çəkilən Poçt qutusu filmində biz görürük ki, Novruzəli ilə poçtalyonun münaqişəsi yaranır. Çünki həmin poçtalyon Novruzəlini tanısaydı, onun sosial durumunu, həyat mövqeyini bilsəydi, onu başa salardı. Yəni, məktubu hara apardığını başa salardı və münaqişə yaranmazdı. Kağızları aparsın. Bırak seni. Bizim Cəbiş müəllim filmində Görkəm aksiyonumuz Məmməd Rıza Şeyxzamanovun təqdim etdiyi çox təsirli bir poçtalyon obrazı var ki, iki kəlməsi ilə, üç kəlməsi ilə biz o dövrün acınacağını çox dərindən hiss edirik. Mənə dön! Bu boyda şəhərdə Məmməd Rıza təkcə bizi ver! Mənə niyə gətirmişsən bunu? Apar bircə, bunu niyə gətirmişsən? Sizədir. Elə şey olar. Birinci ildir ki, tanıyıram sizi. Bugün isə artıq poçt sistemi müasir standartlara cavab verir. Kargo xidmətinin çatdırılma vasitələrindən biri olan poçtomatları istifadəyə verdik. Vətəndaşlar heç kəsə təmasda olmadan onlara gələn bir SMS kodla 7-24 rejimində həftənin istənilən günü həmin dəmir qutulara yaxınlaşaraq öz bağlamalarını təhvil ala bilərlər. Bütün bunlara nəzər saldıqda biz görürük ki, bugünün poçtu ilə heç də artıq əvvəlin poçtu eyni deyil. Bugünün poçtu daha rəqəmsaldır, daha elektrondur və daha innovativdir.